Laçın dövlət sərhədindəki buraxılış məntəqəsində beynəlxalq Qırmızı Xaç Komitəsinə məxsus nəqliyyat vasitələrinə baxış keçirilirkən dəfələrlə qanunsuz yolla müxtəlif növqə qaçaxmaların keçirilməsi cəhətləri aşkarlanıb. Bu barədə Dövlət Sərhəd Xidməti məlumat yayıb. Məsələlərlə bağlı araşdırmalar aparılır, zəruri istintaq tədbirləri ilə əlaqədar Laçın Dövlət Sərhəd buraxılış məntəqəsindən keçid müvəqqəti olaraq dayandırılıb. Dövlət sərhəd xidmətinin yaydığı məlumatda bildirilir ki, beynəlxalq Qırmızı Xaç Komitəsindən məxsus nəqliyyat vasitələrində olan qaçaqmalar sırasında mobil telefonlar, onların ehtiyat hissələri, minlərdən çox siqaret qutusu və 1000 litrdən çox benzin də olub. Hazırda qeyd edilən faktlarla əlaqədar cinayət məcəlləsinin müvafiq maddələri ilə cinayət işi açılıb, zəruri istintaq tədbirləri həyata keçirilənə qədər Laçın dövlət sərhəddindən buraxılış məntəqəsindən keçid müvəqqəti olaraq dayandırılıb. Beynəlxalq Qırmızı Xaç Komitəsi özünü bir tərəf monitor Mülki şəxslərə humanitar yardım göstərən təşkilat kimi təqdim edir, öz fəaliyyəti ilə beynəlxalq humanitar hüquqa hörməti təşviq etdiyini bəyan edir. Azərbaycan beynəlxalq Qırmızı Xaç Komitəsindən etimad edib və mülki şəxslərin Xankəndindən Ermənistan'a tibbi təxliyəsi üçün lazımi şərait yaradıb. Lakin Azərbaycanın xoş niyyətindən sui-istifadə edilir və beynəlxalq Qırmızı Xaç Komitəsinə aid olan nəqliyyat vasitələri ilə qaçaqmalçılıqla məşğul olurlar. Bu Azərbaycan qanunvericiliyinin pozulması və ölkəmizin etimadından sui-istifadə olunmaqla yanaşı, Beynəlxalq Qırmızı Xaç Komitəsinin etibarlı tərəfdaş kimi beynəlxalq qeymimicənə ciddi zərbə vurur. Azərbaycan belə qaçaqmalçılıq halları barədə dəfələrlə rəsmi kanallar vasitəsilə Beynəlxalq Qırmızı Xaç Komitəsini xəbərdarlıq edib. Bu halların dayandırılmasını tələb edib. Amma təəssüf ki, Beynəlxalq Qırmızı Xaç Komitəsi tərəfindən ciddi tədbirlər görülməyib. Bu qəbul edilməzdir və Dövlət Sərhəd Xidmətindən bildirilib. Beynəlxalq Qırmızı Xaç Komitəsi Rusiya sülh məramlarının müvəqqəti yerləşdiyi Azərbaycan ərazilərində fəaliyyət göstərən yeganə beynəlxalq təşkilatdır və təəssüf ki, öz mandatından sui-istifadə edir. Komitəyə aid olan nəqliyyat vasitələrində öncədən bəyan edilmədən malların qanunsuz şəkildə sərhəd məndəqəsindən keçirilməsi, qaçaqmalçılıq faqları ilə təşkilat özünü daim istina eddiyi humanitar yardım, zəruri humanitar yüklərin daşınması konsepsiyasının faktiki olaraq gözdən salır. Beynəlxalq Qırmızı Xaç Komitəsinin Azərbaycan qanunvericiliyinə qarşı hörmətsizliyi qaçaqmalçılıq faktları ilə məhdudlaşmır. Komitə xəstələrin Xankəndindən Ermənistan'a tibbi təxliyəsi məsələsində də Azərbaycan tərəfinin insanlıq naminə xoş niyyətindən sui-istifadə edir. Belə ki, məlumatlara görə təxliyə edilənlərin heç də hamısı xəstələr deyil. Bəzi hallarda Rusiya sülhməramlı qüvvələrinin müvəqqəti yerləşdiyi Azərbaycan ərazisində yaşayan ermənilər sağlam olsalar belə müxtəlif yollarla beynəlxalq Qırmızı Xaç Komitəsinin əməkdaşlarına yol taparaq Xangəndən Ermənistan'a getməyə çalışırlar. Bununla əlavə beynəlxalq Qırmızı Xaç Komitəsi tibbi təxliyə prosesini İsveçrə nömrəli nəqliyyat vasitələri ilə həyata keçirir. Bunun özü də qəbul edilməzdir. Əgər komitəyə aid olan nəqliyyat vasitələrində qaçaqmalçılıq faktları aşkar olunursa Onda Ermənlərin müxtəlif yollarla Beynəlxalq Qırmızı Xaç Komitəsindən yol taparaq xəstə adı ilə Ermənistan'a gedib gəlməsi barədə deyilənlər də doğrudur. Bütün bunlarla komite özüməcinə ciddi zərbə vurur və Azərbaycanın bu təşkilata olan inamını sarsıdır. Beynəlxalq Qırmızı Xaç Komitəsinin Xankənddə ofisi Bakı ofisinə tabe deyil. Bununla komite Azərbaycan suverenliyinə qarşı hörmətsizlik edir. Vətən müharibəsindən sonra Azərbaycan tərəfi dəfələrlə Beynəlxalq Qırmızı Xaç Komitəsi qarşısında Xankənd ofisinin Bakı ofisinə tabe edilməsi məsələsinə qaldırılmasına baxmayaraq, qurum Azərbaycanın haqlı tələbinə yerinə yetirməkdən qaçır. Hazırda baş verən hadisələr Beynəlxalq Qırmızı Xaç Komitəsinin Xankənd ofisinin Bakı ofisinə tabe edilməsi məsələsini yenidən gündəmə gətirir. Bunun baş verməyəcəyi təqdirdə Xankənd ofisinin bağlanması labüddir.